Salam, hörmətli izləyicilər. Bu videoda sizə dəyər nəşrlərinin 17 mart 2024-cü il tarixində 11-ci siniflər üçün keçirdiyi sayt imtahanından Azərbaycan dili suallarını təqdim edəcəyəm. 1-ci sual: Nida ilə kömək ilə yarımış nida cümləsini göstərin. Nida cümləsi yüksək hiss və həyəcanla deyilən cümlələrdir və bu cümlələr sonunda həmişə nida işarəsi qoyulur. Gəlin baxaq. Paha, indi biz nə eləyək? Bu cümlə tərkibində paha nidası işlənib. Amma fikir versək cümlənin sonunda sual işarəsi qoyulub. Yəni bu sual cümləsidir. Nida cümləsi deyil. Ay qardaş, indi mən sözümü sənə deyirəm. Sən də lazımi kəslər çatdırarsan. Deməli burada ay qardaş ay nidası işlənmişdir, amma cümlə özü nəqli cümlədir. Yəni fikir versə sonda nöqtə işarəsi qoyulub. Nidal qoyulmayıb. Buna görə beynə çıxırıq. Yaşasın Azərbaycan-Türkiyə qardaşlığı. Bu nida cümləsidir. Yəni sonda nida işarəsi qoyulub, amma bunu tərkibində nida işlənməyib. Ura axırkı istəyimiz oldu. Baxın, sonda nida şəxsi qoyulub. Deməli, nida cümləsidir və burada da ura nidadır. Deməli, düzgün cavabımız olacaq D variantı. Allah sənin ömür dövlətini artır etəsən ağa. Nidan cümləsidir, amma burada nida işlənmir. Yəni ağa xitabdır. Biz burada deməli, nid hissə soraq nida görmürük. Buna görə E variantı yanlışdır. Düşmək yüzə sıya getmək lazım deyilmiş cümləsinin əvvəlinə hansı söz əlavə etsək onun quruluşu dəyişər. Deməli, belə olanda cümlə sadə cümlədir və biz əvvəlinə hansı sözü əlavə etsək quruluşu dəyişməli olmadı, mürəkkəb. Birincisi artıraq. Demək düşmənə yüzə sıya getmək lazım deyilmiş. Burada demək modal sözü, yəni cümlədə ara söz olacaq. Cümlənin quruluşu dəyişməyəcək. Xain düşmənə yüzə sıya getmək lazım deyilmiş. Burda sadəcə düşmə sözünün təyin edicisi olacaq. Yəni cümlənin burda quruluşuna heç bir təsir göstərməyəcək. Görünür düşmək sözü yetmək lazım deyilmiş. Görünür də ara sözdür. Yəni cümlə şəklində olan ara sözdür. Amma biz bunu artıq da cümləyə təhlil olmayacaq bu. Onun yerinə çeynə çıxırıq. Qardaş düşmənə güzəş getmək lazım deyilmiş. Burda qardaş sözünü biz xitab kimi əlavə edə bilərik. Yəni qardaş düşmənə güzəş getmək lazım deyilmiş. Bu zamanda yəni ixtar kimi işlənsənsə təhlil olunmayacaq və cümlə elə sadəcün olaraq qalacaq. E variantı deyirlər düşmənə gücəştiyi etmək lazım deyilmish. Artıq deyirlər sözünü əlavə etsək cümlədə ikinci xəbər olacaq. Yəni lazım deyilmish. Bir xəbər deyirlər də ayırsa xəbər olacaq. Deməli toruşsa burada E variantdır. Yəni biz buna əlavə etsək cümlənin quruluşu dəyişib olacaq. Tabeli mürəkkəb cümlə. O ömrünün ən gözəl, ən şirin illərini keçirdiyi yerlərə kəntlərini tamaşa edir, olub keçənləri xatırlayırdı cümləsində hansı sözlərdən sonra eyni səbəb buraxılmış eyni durğu şayı yazılmalıdır? Gəlin baxaq. O ömrünün ən gözəl, ən şirin illərini. Baxın, o-dan sonra burada vergül işarəsi qoyulmalıdır, çünki o xatırlayırdı. Burada o mübtəda vəzifəsindədir və bundan sonra isimlər on yerə. Arada vergül qoyulmalıdı. Ən gözəl, ən şirin illərini keçirdiyi yerlər. Baxın, burada ən gözəl, vergül, ən şirin illərini keçirdiyi yerlərə kəndlərini təansiq edir. Baxın, yerlərə, kəndlərə. Buraya tire işarəsi qoyulmalıdı, çünki ə, deməli, burada əlavə işlənmişdir. Təmaşa edir, vergül olmalıdı, olub keçənləri xatırladırdı, sonda nöqtə işarəsi. Deməli, burada ə, deməli Gözəl sözündən sonra gələn vergül və tamaşa edir dən sonra gələn vergül bir növ eyni səhvə görə buraxılmışdı. Yəni burada tabesci əlaqəsi var sözlər arasında. Ən gözəl, ən şirinlər, sadalama intonasiyası gedir və buna görə burada vergül şərsi qoyulur. Və həmçinin bu tərəfdə o tamaşa edir, o xatırlayır. Yəni tamaşa edir, xatırlayır. Bunlar da yəni həmzus üzvlərdir. Buna görə arasına vergül şərsi qoyulmalı idi. Yəni hər ikisində Burda gözəl sözdən sonra və tanış edildikdən sonra, yəni təvəssüf əlaqəsinə görə məs, vergül işarəsi qoyulur. Buna görə düzgün cavabımız olacaq D variantı. Hansı sözün izahına aid fikir yoxdur? Eyni təyinatlı, bənzər, oxşar olan bu analoji söznə uyğun gəlir. Təm taraqlı, gözəl ifadə, nitq, bu bəlağətli nitq deyirlər. Əxlaq, tərbiyə, ictimai davranış qaydası etikadır. Taxta odun kimi beş şeylərin yanarkən çıxardığı səs bula çatırdı. Bir də buxarı sözü burada mənas verilmir. Yəni buxarı divar içində hərölmüş o sağad deyirlər. Buna görə biz düzgün cavabı yenisini seçəcəyik. Tabii əsmirəklər üçün nə tərkib hissələrlə arasında məna əlaqəni əsrlərək yanlış əlaqəndirməni müəyyən edin. Göydə ulduzlar uz sayılırışır, ay öz səyif şuarı ətrafı işıqlandırırdı. Deməli, ulduzlar sayrışır, ay işıqlandırır. Hadisələr eyni zamanda baş verir, bu doğrudur. Amma qarşı fikirmirsə yanlış yazılıb. Deməli, elə ümumi deyə yanlış fikir A variantındadır. İtmə sonra. Tapşırıqları ya yerinə yetirəcəksən, ya da bu barədə valideynlərini xəbər verəcəksən. Baxın, ya ya da bölüşdürmə ilə əlaqəli tabe sməkkə cümlədədir və burada yazılıb iki işdən birinin mümkünlüyünü bildirir. Bu doğru verilmişdir, qarşısa doğrudur, var, onura. Yəni B-də heç bir yanlışlıq yoxdur. Pianoçu son akordu vurub dayandı. Solda aləş səsləri ucaldı. Bir hal-hazırda səbət yəni nəticəsini bildirir. Bu yanlışdır, çünki ə, burada ardıcılıq əlaqəyə tabesdir. Görək cümlədə səbət nəticəyə gəl deyil. Yəni pianoçu son akordu vurur, ardından aləqə səsləri ucalır. Deməli bu yanlışdır, qarşısı da yanlışdır. Deməli burada ümumi bir səfilik yoxdur. Saç ağarda ancaq ürəyi alovludur əvvəlcə tək. Balam, saç ağarda ancaq ürəyi alovludur, yəni ancaq burada qarşılaşdırma var. Alışsınız? Deməli bu qarşılaşdırma əlaqət tabe smərəkli cümlədir. Burada da, yəni qarşına fikir doğru vermişdi. Ona görə deyin çıxırıq. Sürücü yol hərəkəti qaydasını pozdu, yolda tıxac əmələ gəldi. Bu səbəb nəticəyə əlaqəli tabe smərəkli cümlədir. Yəni sürücü yol hərəkət qaydasını pozduğuna görə tıxac əmələ gəlir. Amma burada əsl arçıl baş verən Mən bu yanlışdır və qarşısında yanlış yazılıb, yəni ümumi olaraq burada səhvlik olmayacaq. Yəni sualın düzgün cavabı burada A variantıdır. Hansı cümlədə feli sifət zərfliyi vəzifəsindədir? Mən onu həmişə işini vicdanla yerinə yetirən tanımışam. Tanımışam kim? Mən onu, danışın, nə zaman? Həmişə onu necə tanımışam? İşini vicdanla yerinə yetirən. Baxın, bu cümlədə felis vət tərkibi və cümlədə tərs sərkə səhli vəsfəsində çıxış edir. Bizə şərhdə felə sifət yazılıb, amma burada da yəni təhlil edəndə görürük ki, felə sifət tərkibidir. Amma yenə yəni də başqa variantlar uyğun gəlmədiyinə görə burada A variantını düzgün cavab kimi seçirəm. Gəlin yəni də digər variantlara baxaq. Uşağın pərk qorxduğundan narahat olan ana onu həkimə apardı. Apardı hara? Həkimə. Kim apardı? Ana, kimi onu? Hansı an apardı uşağın bəlk qorxdundan narahat olan. Bu cümlədə fəil və təkid və təyin vəzifəsində zərflik deyil. Etdiklərimiz edəcəyəyimizin göstəricisidir. Etdiklərimiz mübtəda, edəcəyəyimizin göstəricisidir. Burada xəbər. Burada zərfli işlənməyib. Qalbində hələ deməmiş çox söz var. Var, nə söz? Hansı söz? Çox söz, deməmiş söz harada var qəlbində. Yəni burada görürük ki, zərflik bir dənə hələ sözdür. Bu da ki, yəni feili sifətinin ifadə olunmamışdır. O xəbəri eşidir, eşitməz. Tez evə doğru qaçdı, qaçdı. Hara? Evə doğru. Kim o qaçdı? Daha sonra nə zaman bu xəbəri eşidəcək? Bu da ki, deməli feili bağlama tərkibi ifadə olunmuş, zərfli idi. Yəni burada feili sifət ümumiyyətlə işlənməmişdir. Nümunədə ədəbiyin hansı norması və yaxud da normaları pozulmuşdur? Deməli Dostların çoxu onun etdiyi yanlışlığı əfv etmədir. Baxın burada yanlış sözü səhv yazılıb. Əslində yanlış olmalı idi. Yəni l-n-n-ı yer dəyişməli idi. Bu fonetik normalı pozur. Daha sonra 90-ın çoxu əfv etmədir. Baxın çoxu deyir. Burda isə əfv etmədilər. Burda dostlar əf etmədlər şəklində olsaydı onda düz olacaqdı. Amma belə dostların çoxu, çoxu söz təkdədir, əf etmədlərsə cəmdədir. Yəni burada kəmiyyət-yürəzləşmə pozulmuşdur. Ona görə bu qrammatik normal pozulur. Deməli, düzgün cavabınız olacaq E variantı. Fonetik və qrammatik normal pozulmuşdur. Fərqləndirmiş hissənin hansını tərkibində iki şəkilçi işlənmişdir? Qoşlar iki dəfə ağamsanı oğurlayıb öldürməklə hədələmişlər. Deməli, qoşlular hədələmişlər hədə, hədələmək, hədələmişlər. Lər burada bütövdür. Yəni biz bunu başqa cür düşünə bilmirik. Ancaq xəbərliyi şəkilsiz kimi düşünülür. Yəni ayırmaq olmur bunu. Birinci dəfə faytona basaraq gözlərini bağlayıb aradan çıxardılar. Deməli çıxmaq, çıxarmaq, çıxar, gə, yəni, çıxardırlar. Burdan lar görək ki, bütövlükdə olar. Yəni xəbərliyi şəkilsiz kimi çıxardırlar. Yəni bu çıxardılır. Laanı biz ayıra bilmirik. Buradan ona görə b-ni sıxırıq. Gizli mən sizə gətirib 10 min manat təverb etdilər. E, Dors edirlər, e edirlər. Burda da yəni edirləri bütöv götürürük. Bunu ayıra bilmirik. Böhtan elə zəhərli bir oxdur ki, hədəfini deyil atanı zədələr. Baxın burda sizə də zədələnmə gəlir, zədələmək. zədələmək. Burda da r, deməli r ə şəkildir. Sağ-sağ burda deməli şəklin sayı düşür. Yəni zədəs ismindən zədələmək feləməgər daha sonra da qeyri-getyəcə zaman şəkilçisi artıranda burdakı təkminə say düşürün görə r şəklində qoşulur. Yəni burada iki şəkilçisi vardı, deməli düzgün cavabımız D variantıdır. Baba faytonçu ilə hesabə düşürdü, gəldi işləri, ona da qatdılar mənə, qatdılar. Burada onlar bütöv götürülür. Yəni burada bütün variantlarda onlar xəbəri düş şəkilçisidir. Yalnız D variantında ə, la lə şəkilçisidir. Yəni leksik şəkil üstəyl r r gələcək zaman şəkilçisidir. Daha sonra hansı nömrədə təbiiy əlaqəsinin assı tərəfində xəbərliyi şəkilçisi işlənmişdi. İçəridə sakitlikdir. Sakitlikdir xəbər, içəridə zərflikdir. Burda xəbər deməli əsas tərəfdə, assı tərəfimiz içəridə zərflikdir. Bizə deyir ki, assı tərəfdə xəbərliyi şəkilçisi olsun. İçəridə sözündə xəbərliyi şəkilçisi yoxdur. Ona görə A-nı çıxıram. Uşaq oynayır. Uşaq mübtəda, oynayır xəbərdir. Mübtəda və xəbər arasında demə uzlaşma əlaqəsi var və burada deməli mübtəda əsas tərəfdə, xəbər aslı tərəf. Və xəbərin tərkibində burada indiki zaman şəkli var, ir ir şəkli olsa amma xəbərliyi şəkli işlənmir. Ona görə beyn çıxırıq. Film maraqlıdır. Nə maraqlıdır film. Mübtəda və xəbər arasında yenə yəni uzlaşma əlaqəsi var və burada əsas tərəf mübtədadır, aslı tərəf isə xəbərdir. Və maraqlıdır sözündə fikir versək, dır burada xəbərliyi şəkli, yəni maraq maraqlıdır dır xəbərlə şəkilçisi, deməli düzgün cavabımız olacaq C variantı. İşləri saxamladıq. Saxamladıq nəyi? İşləri. Burada deməli aslı tərəf tamamlıq olacaq. Yəni tamamlıq xəbəri arasında idarə əlaqəsi var və burada aslı tərəf tamamlıqdır. E, yəni əsas tərəf isə saxamladıq, deməli xəbəridir. Buna görə deməli İşləri sözünə fikir versək, burada, yəni heç bir xəbərli şəxs yoxdur. Saxmanladığı sözündə var q sonrakı xəbərli şəxs. Amma o, əsas tərəfdir. Yəni bizim aslı tərəfimiz işləri sözdür. Burada da deməli, xəbərli şəxs yoxdur. Qalx, Ayağa, Azərbaycan. Burada Qalx, Ayağa. Azərbaycan sözü ümumiyyətlə ə, xitabdır. Yəni burada biz təvəbbi əlaqəsini görmürük. Növbəti sual, hansı bənddə daha çox cümləzvi işlənmişdir? Biz qalın meşədən keçəndə günəş qərb tərəfdəki dağların arxasına keçmişdi. Keçmişdi xəbər, nə? Günəş. Nə zaman? Biz qalın meşədən keçəndə. Bu zaman zərfli idi. Hara keçmişdi? Dağların arxasına. Bu yer zərfli idi. Hansı dağların? Qərb tərəfdəki. Bu cümlə nə deməkdir? 5 dənə cümlə düzüşməşdi. Qarşısını qeyd edirəm. Daha sonra bölgəyə gəlmiş mütəxəssislər min almış saatlara dərhal müayinə etdirdilər. Müayinə etdirdə xəbər Kim də xəstələr mübtəda, hansı mütəxəssislər bölüyə gəlmiş? Bu təyindir. Nəyi müəyyənləşdirdə? Sahələri, hansı minalamış təyindir? Dərhalda zərfidir. Deməli, burada 6 dənə cümlə sözü var. Buraxılış imtahanlarından 1 neçə gün sonra bizi Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinə çağırdılar. Çağırdılar xəbər. Deməli, kimi çağırdılar? Bizi. Burada mübtəda, yəni buraxılıb. Nə zaman? Buraxılış imtahanlarından 1 neçə gün sonra bu sərləyici. Hara? Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi. Burada bitəcəy olacaq, deməli sərləyici. Bu cümlənin təkrirində 1, 2, 3, 4 dənə cümləsi var. Avropa qəzet formasını ilk dəf irana gətirən Rəsulzadə olmuşdur. Rəsulzadə olmuşdur kim? Avropa qəzet formasını ilk dəf irana gətirən. Deməli burada cəm 2 dənə cümləsi var. Kollektivin qərarlarının çoxları razılıq istə qarşıladı. Qarşıladılar kim? Çoxları nəyi? Kollektivin qərarlarını ə razlıq isteyirəm. Necə qarşıda razlıq istəyir. Bu da səhvlik. Deməli burada 4 dənə cümləcəz var. Ən çox olan B variantıdır. Yəni 6 dənə cümləcəz düşməmişdi. Deməli düzgün cavab oldu B variantı. Cədvəldəki uyğun olmayan bəndi seçin. Göstərici sözün tərifində yazılışından 2 fərqli məqam var. Göstərici sözün oxunuşu bu şəkildədir. Göz, düyəcək Burda fikir versək, l-d-yə keçmişdi, ə-ü-yə keçirik. Sonrakı k-də x-dır. Deməli 3 dənə fərqli məqam var. Burda isə 2 yazılıb. Deməli bu yanlışdır. Bizdən demə uyğun olmayanı istirir. Burda uyğunluq gözlənilib. Ona görə a-nı sıxırıq. Elə belə vəzifə üçüncü şəxsdə mənsubi şəxəssi qəbul edir. Bu doğru fikirdir. Yəni belə qayda var ki, bu elə və belə vəzilər yalnız üçüncü şəxsinin mənsubi şəklisini qəbul etdikdən sonra hallana bilir. Məsələn, eləsinin, beləsinin və sair. Deməli bu doğru fikirdir. Qarşıсына doğru yazılıb. Burda deməli problem yoxdur. Göründü feili həm qaydışlı, həm də məfsul növdə ola bilər. Bu yanlışdır. Göründü sözü ə, qaydış növdə, yəni görüldü şəklində olsaq,lı olsa, onda bu olsa məfsuldur. Belə isə qaydış növüdür. Deməli bu yanlış fikirdir. Qarşıсына doğru yazılıb. Deməli burda uyğunluq pozitiv. Ona görə düzgün cavab budur. Şoşqun sözü həm ümumi, həm də xüsusi isim kimi işlənə bilər. Coşqun sözü ə, deməli Adam adı kimi xüsusi isim olur, amma ümumi isim ola bilmir, çünki coşqun sözü sifətdir. Yəni ayrıca sifət kimi çıxdanır, isim kimi olmur. Ona görə bu yanlış fikirdir. Qarşına yanlış yazılıb, deməli problem yoxdur. Bütünlü yə tamamilə sözləri düzəltmə miqdar zərfləridir. Bu da doğru fikirdir. Yəni qarşına doğru yazılıb. Deməli heç bir problem yoxdur. Ehtiyatla hərəkət edirlər cümləsindəki zəhrfin morfoloji təhlilinə aid səhv fikirdir. Deməli, burada zərf ehtiyatlı sözdür. Təsvirfliən felə aiddir, hərəkət etmək təsvirfliən feldir. Yəni təsvirfләнməyən felər şahs və gəlmə-getmə dəyişməyən fellərdir. Onlarda məsəl zərf, fel sifət feli bağlımadır. Burada isə hərəkət edirdilər təsvirfliən feldir. Ona görə A-nı sıxırıq. Təz hərəkət zərfi doğru fikirdir. Yəni necə hərəkət edirlər? Ehtiyatla. İsimdən zərlmişdir. Ehtiyat ismindən ehtiyatla zərf əmələ gəlmişdi. Necə salına cavab verir? Bu da doğrudur. Hərəkət isminə aiddir. Bu yanlış fikirdir. Yəni burada hərəkət etmək bütünlükdə feldir. Ona görə, yəni hərəkət isminə aid ola bilməz. Doğru cavabımız E variantı. Hansı cümlədə subyekt işlənməyib? Biz 3-cü mərtəbə yerləşdik. Yerləşdik kim? Biz. Biz burada subyektdir. Bir qısa söhbətdən sonra o getdi. Getdi kim? O. O burada subyektdir. Hərbi təşrifat qaraqofu hazır dayanmışdı, dayanmışdı. Kim dayanmışdı? Hərbi təşrifat qaraqofu. Burada da yəni qaraqofu subyekti bildirir. Bakının bütün əyanları və şəhər hakimləri huzuruma gəldilər. Huzuruma gəldilər kim? Bakının bütün əyanları və şəhər hakimləri. Burada əyanları, hakimlər subyekti. Möhtəşəm memarlıq qalanda çoxlu xalı-xalça döşənmişdir. Döşənmişdir nə? Xalı-xalça. Burada ə, deməli kimsə tərəfindən döşənib bunlar. Yəni ə obyek fər subyekt ça burada verilmir. Ona görə düzgün cavab E variantıdır. Qardaşımla mən oynayır cümləsində nöqtənin yəni hansı şəkildə yazsaq fərqləndirmişlik xəssəsi qoşma vəzifəsində çıxış edər. Burada biz qardaşımla mən ə, oynayırıq, oynayırıq şəkildə versək bu şəkildə. Onda ə, la burada qoşma yox, bağlayıcı olacaq. Yəni və bağlayıcısı kimi Yəni qardaşım və mən oynayırıq. Çünki burada qardaşım olacaq mübtəda, mən də olacaq mübtəda. Yəni bunlar həmçinin mübtəda kimi çıxış edəcəklər. Amma biz bura qardaşımla mən oynayıram şəklində yazsaq, artıq la olmaz qoşma. Çünki burada əsas mən mübtəda olsaq, qardaşımla isə artıq tamamlı vəzifəsində çıxış edəcək. Yəni qardaşımla tamamlıq, mən mübtəda oynayıram olacaq xəbər. Yəni birinci şəxsə təkində ümumiyyətlə bir söz işlənəndə mən sözü, onda yanında bir söz gələrsə başqa söz. Onda mütləq ə, axırı deyir ki, ıqla qutarmalıdır. Yəni cəm ilə işləməlidir. Am burada biz la-nı məs qoşma kimi istifadə etmək üçün deməli xəbəri təkdə verməliyik. Yəni oynayıram şəklində. Buna görə düzgün cavab B variantıdır. Uyğunluğu müəyyənin. Sadə cümlə və mürəkkəb cümlələri qruplaşdırmalıyıq. Demə, şəxsiyyət valideyn, rohu isə müəllim tərbiyədir. Demə, tərbiyədir. Baxın, ruhu ə, nəyi ruhu? Müəllim tərbiyədir. Şəxsiyyəti valideyn. Burada tərbiyədir xəbəri buraxılmışdı, amma bərpərsək, yəni tərbiyə edir. Valideyn tərbiyədir, müəllim tərbiyədir. Görürük ki, 2 dənə ayrı-ayrı mübtədillər də və ayrı-ayrı xəbərlər kimi də düşünə bilərik. Ona görə bu oza mürəkkəb cümləyə 2-ni qeyd edirəm. Nə qədər yalvardım, razı sala bilmədim. Nə qədər yalvarsam da razı sala bilmədim. Bu təbeli məqərcə cümlədir. Yəni qarşılıq güzəştlu bağ cümləsidir. Ona görə bunu ikincisə qeyd edirik. Əsən şey onun qəlbinə doldu və elə bil bədənə yeni qüvvət gətirdi. Bağon külək doldu və gətirdi. Burda hər iki xəbər bir mübtəda edir. Deməli bu sadə cümlədir. Məktəb həyat üçün hazırlıq deyil, həyatın özüdür. Məktəb hansılıq deyil, həyatın özüdür. Burada da yenə 2 dənə xəbər eyni mütədaətdir. Ona görə bu sadə cümlədir. Elçin dərsdə oturmuşdu, ancaq fikri başqa yerdə idi. Ərisin oturmuşdu, fikri başqa yerdə idi. Burada görürük ki, tabes mürəkkəb cümlədir, qarşılaştırma bildirən tabes mürəkkəb cümlədir. Deməli ə, bunu biz yazacağıq 3-cü, yox, 2-ciyə, yəni doğru səhv olsaq 1-ə çeynə tək şədə A B, yəni C variantı. Hansının başlanış formasını müxtəlif şəkillərdə düşünmək mümkündür. Onda sözü, biz onda sözün iki rüshnə bilərik. Bir o sözün kökü daha da burada, ə, deməli, yerli halın şəkildirsə, yəni o əvəzliyini üstə daha şəkildirsə, ona gedirik. Bir də var ki, onda sözü ə, zaman zərfliyi kimi düşünə bilərik. Onda onda daha burada olsaq leksik şəkildir. Yəni bu halda başlanış forma bütöv onda götürəcəyik, amma onu biz əvəzi kimi düşünsək, yəni daha burada qrammatik şəkilçi olsa, onda başlanış forması o şəkildə olacaq. Yəni bunu başlanış formasından iki şəkildə düşünə bilərik. 10 yer düzgün cavab A variantıdır. Daha sonra 50 sözü bir sözə, məsələn, 50 üstəgəlliyi şəkilçisi kimi götürsək və ya da 50 sadə sayı kimi düşünsək, onda ə, yenə yəni başlanış forması ikisində də eyni olacaq. Hər ikisində bütün sözün özü olacaq. Bağlı sözü Yenə yəni, pağlı leksik şəkildə başlanış forması bir düşünür. 2-dəsində 2-də qrammatik şəkil sor, başlanış forması 2-dir. Çoxlu sözündə də yenə yəni, çox köklü leksik şəkildə çoxlu bütövlükdə başlanış forması olur. Yəni hansı A variantında 2-dir düşünə bildik. Yalnız əsas nisbətdən ibarət olan sözlərin işləndiyi cümlədə hansıdır? Bu xəbərdarlığı işləndə hamı səsini kəsdilə və gözünü yola sindilə. Baxın burada və bağlayıcısı, yəni köməkçi nitəsi işlənib burada. Hələ aprel sona çatmamış bu bal, daxilə bu çal şəpərsiz kəndin həyətləri, xırmayniyələri, hətta evlərin dalanları da yaşınlaşmışdı. Baxın burada hətta daha sonra da bunlar bağlayıcılardı. Deməli, köməkçi nitəsi işlənib. Düşüncələr bir boru xan kimi onu qoynalı fırladırdı. Kimi burada qoşmadı. Zərgər xanım oğlunun əlindən yapışır, çəkəsə, çəkə, ya ağ daşdan tikilmiş himayə tapardı. Bura da hamsi əsasni xüsusi, son yerd düzgün salmış divar variantıdır. O da çeymə 6-7 il bundan əvvəl bu uşaqlar kimi çıxmıb, bu salonda yaşanırdı. Baxın, o da da burada bağlayıcıdır. Bundan əvvəl, əvvəl qoşmadılar, kimi də qoşmadılar. Yəni burada görürük ki, köməçək hissələri işlənmişdi. Sualtıma dərslərin on sifət hansı cümlədə işlənib? Nənə qırşığını uzun dolunun yanında yapışıb, ətəyini azca yuxarı qaldırdı. Burada azca sözü alça qaldırdı. Görürük ki, xəbərə aiddir. Ona görə bu, yəni feili aid olduğuna görə zərf olur. Alça sifət deyil. Atın boynu gözəl, qaməti uca, tərsin rəngi isə tun qırmızı idi. Baxın, burada tun qırmızı ə, olsaq Əməti məsifət və çoxaltma dərəcəsini olan sifət, yəni bütün sözün köməyi ilə çoxaltma dərəcəsi sifət əməlki gəlmişdir. Deməli, düzgün cavab B-dir. Son günlərdə lap atan kimi danışmağa başlamısan. Burada lap sözü ədaddır, amma hansı bir sifətin yanında işlənsəydi, onda biz onu çoxaltma dərəcəsinə götürəcəydik. Am burda fikir versək, sifətin yanında yoxdur. Ona görə C variantı yanlışdır. Xəyalı çox uzaqlarda dolaşan qadın ehmalçı pəncərəyə yaxınlaşdı. Çox uzaqlarda çox söz burada zərfın yanında işlənmişdir. Ona görə, yəni biz bunu çıxaltma dərəcəsi sifət kimi qəbul edə bilmərik. Narın toz örtmüş qafağın barmağın izi qaldı. Narın toz örtmüş qafa. Burda yəni A dərəcəsində olan sifət var. Belə çıxaltma dərəcəsi sifətə rast gəlmirik. Hansı cümlənin iç sözü hal şəklizi qəbul etməyib? Qonaqları qarşılayıb onlara öz yerlərini göstərin qonaqlar. Kimi qonaqları ı bura da təsiiy halında şəkilisdi. Şəhərə gedən yol sayın kənarında keçirir şəhərə ə gönlüy haldı. Masanın üstündə müxtəlif təamlar düzülmüşdü. Masanın üstü ı bura da yeyilək halında şəkilisdi. Gözləmə zalında xəstələr növbə göstərirdilər. Gözləmə zalı. Baxın bura da gözləmə zalı qeyri-müəyyən yeyilək haldadır. Və halı şəklisiz qəbul etməmişdi. Yəni gözləmənin zalı demirik ki, gözləmə zalı. Ona görə yəni hal yiyəli halda olsa da hal şəkilçisini özünə qəbul etmirəm. Ona görə də düzgün cavab D variantıdır. Xalanın bişirdiyi proq almalıdır. Xalan m mənsubiyyət isə burada yiyəli halın şəkilçisidir. Hansı səbəbdən durğu şaysı buraxılmamışdır? Dəqiqsə sən belə danışanda mən səni tanımıram. Bax, burada doğrusu ara sözdür, bundan sonra vergül qoyulmalıdır. Heç kimlə yoldaşlıq etməyən adam sözsüz ki, səhmiyyətinin nə olduğunu bilə bilməz. Sözsüz ki, ara sözü bundan əvvəl və sonra vergül qoyulur. Sağlamlıq gözəl nemətdir, heyf ki, insanın qəlbinin qadrını itirəndə aldırır. Heyf ki, təəssüf bildirən ara sözü bundan əvvəl və sonra vergül işarəsi qoymalıyıq. Bu sanki hər şeydən keçməyə hazır olduğunu hiss edirdi proda sanki söz işlənmişdir. Sanki söz istisnadır ki, bunun yan yanında yəni, vergül işarəsi qoyulmur. Ona görə düzgün cavabımız D idi. Təəssüf ki, bir çox həqiqətə ətrafdakı istilər anlaya bilmirik. Təəssüf ki də bundan sonra vergül işarəsi qoyulmalı idi. Deməli yenidən sıxırıq. Yəni D variantı ə, sanki burada istisna söz olduğuna görə biz məhs onu seçdik. Hansı cümlələrdə cümlə süryan işlənmarcılığı eynidir? Khosaoğlu kürkünü çeynə salaraq anbara tərəf getdi. Getdi kim? Khosaoğlu. Hara? Anbara tərəf. Necə? Kürkünü sininə salaraq. Qonaq halçının altındakı süfrəyə hazır sonra baxdı. Qonaq nə etdi? Baxdı. Nəyə salona? Hansı hazır? Nəyə süfrəyə? Hansı süfrəyə? Altındakı. Ata qəzəbini güclə saxlayıb səbrlə soruşdu. Soruşdu kim? Ata. Necə? Qəzəbini güclə saxlayıb necə? Səbrlə. Fikirləşərsə baxın, birincisi də, də mübtəda iki zərfliyi xəbər, üstə də iki zərfl mübtəda iki zərfliyi xəbər gəldi. Deməli bir növü seçə bilərik. Namiq həmin gün evə çox gələrli qayıtdı. Qayıtdı kim? Namiq, nə vaxt? Həmin gün, hara? Evə, necə? Çox gələrli. Burada görürük ki, heç bir oyun gəlmir. Yəni doğru cavabımız 1 rus y variantı. Uşaqlar ana südü ilə, dilərlər ata çörəyi ilə boy atırlar cümləsinin təkli ilə bağlı düzgün fikri göstərin. Deməli Uşaqlar dil açar nə ilə? Ana südü ilə, ata çörəyi ilə boy atar. Boy atarlar nə ilə? Ata çörəyi ilə. Deməli, tabelssiz mürəkkəb cümlələrdir. Bu sadə cümlədir. De, uşaqlar dil açar, uşaqlar boy atarlar. Yəni xəbərlər eynimə aiddir. Deməli, bunlar həmz qur xəbərlər cümlələri sadədir. Mübtəda isimləşmiş sifətlə ifadə olunur. Mübtəda burada ə uşaqlar sözüdür və adi isimlə ifadə olunur, yəni sifətlə ifadə olunmayıb. Tamalluqlar həmzəsidir. Burada tamalluqlar ayrı-ayrı xəbərlərə aiddir. Yəni ana südü ilə dil açar, ata çörəklə boyahtırlar. Yəni burada görürük ki, tamalluqlar həmzəs deyillər. Qeyr-müəyyən şəxsi cümlədir. Bu müəyyən şəxsi cümlədir, çünki mübtədə məlumdur, uşaqlar sözü. Həmzə üstərdə şəkil ixtisar olunmuşdur. Bu qraf gəlir. Baxın, dil açarlar və boy atarlar xəbərlərdir və dil açarsında lar şəkilcisi ixtisar olunmuşdur. Deməli, doğru cavabımız E variantıdır. Bir-birə sinonimi təşkil edən frazeoloji birləşmənin işləndiyi cümlələri müəyyən edin. Ölməz ifadətini qəzəllərə dildən dilə, ağızdan ağza dolaşır. Burada ağızdan ağza dolaşmaq frazeoloji birləşmədir və mənası odur ki, yəni ə, şöhrət tapılır, pisə sonra hər yerdə yayılır, məşhurlaşır. Daha sonra uşaq deyinlərinin hamısını ağzında qapırda. Ağzında qapmaq, yəni ə, bir şey tez başa düşmək, izah ehtiyacı olmadan anlamaqdır. Bunu sinonimlə havada tutmaq, yəni sözdə havada tutur, ağzında qapır, yəni tez anlayır bir şey. Nə qədər ki adına söz qoşmuyorlar, kəndi tərk et. Söz qoşmaq olar ki, yəni nəzər ki adını laha qoymurlar. Yəni adını elə salamlar məsxərəyə qoymurlar, deyir kəndi tərk et. Yaşlı ziftin illərlə illərə meydan oxuyan yəni, sevgisi dillərə düşdü, dillərə düşməyin yenə səs sıranı yayılmaq, alsansa gəzmək bu mənadadır. Yəni burada 1-dən 4-üncüsdə eyni mənalı frazeoloji birləşmələri var. Və 5-inci rəhəm qarşıdakından kim olduğuna baxmır, altına yəni yerdə, altına gələni deməkdir. Yəni söyməyə vaxta tanlamaq, dişin dimindən çıxana deməkdir. Yəni burada görürük ki, ancaq 1-lə 4 bir-birinə uyğun gəldi. Digərləri uyğunluq təşkil etmir. Ona görə doğru şərhimi yazırıq 1-lə 4-ü. Qrammatik əsas səhv göstərilən cümlələri müəyyəndin. Bazarda xeyli adam var idi. Baxın, adam mübtəla vəirdi xəbər. Yəni qrammatik əsas deyəndə bu mübtəla və xəbər baş üzərində nəzərdə tutulur. Birincisi də doğru verilib, burada problem yoxdur. Çox oxuyan çox bilər. Burda xəbər düzdür, amma mübtəla çox oxuyan şəkildə olmalıdır. Pütün olmalıdır. Çünki burada çox oxuyan feli sifət tərkibi. Deməli, ikini keçirib buradan. Sənə mən öyrətdiyin 39 fənnin içərisində beləsi yoxdur. Beləsin fərqə yoxdur. Ayrılıqda ismi xəbərdir. Yəni burada problem görmürük. Mən sistem salın işlətdiyi bütün fənləri bilirəm. Mən müftələ bilirəm xəbər. Burada problem yoxdur. Gənç ayağa qalxır, sistem zalla həzətləşməyə başlayır. Buroda müftələ düzdürsə amma xəbər hərzətləşməyə başlayır bir yerdə olmalıdır. Çünki bəz sözlər var ki, məsələn, başlamaq, istəmək, bilmək bu kimi ə, deməli sözlər bəzən digər sözərlə bir yerdə, yəni yan iki sözlə bir yerdə xəbər kimi götürülür. Yəni burada məs hərzətləməyə hərzətləşməyə başlayır bütün xəbər olmalıdır. Deməli, bunu da qrammatik əsasda səhv eləyib, düzgün şamlı olsa 2-nə 5-ci Daha sonra cümlə ilə bağlı yanlış fikirləri müəyyənləşdin. Tərkibində xromun miqdarı böyük olduğuna görə rəngi qıpkırmızıdır. Qıpkırmızsı nə? Rəngi. Niyə qıpkırmızdır? Tərkibində xromun miqdarı böyük olduğuna görə. Bu olacaq tərdə səbəb zərfliyidir. Mübtədə ismi, ismi xəbəri sifətlə ifadə olunmuş müəyyən şəxsi cümlədir. Deməli Müəyyən şəxsə cümələr, çünki mübtəda və xəbər hər ikisi var. Mübtəda rəng sözüdür, ismdir. Xəbər də ki, qıpkırmızı sifətdir. Deməli, birinci fikir doğrudur, bunu seçmirik. Səb zərfliyi hərəkətin səbəbi olma səbəbini bildirir. Burada da hərəkətin səbəbini bildirmir, çünki bu cümlədə hərəkət yoxdur. Yəni xəbər ismin xəbərdir. Burada hərəkət görmürük. Ona görə bu yanlış fikir olacaq. Zərflik fel sifət tərkibiyə ifadə olmuşdur. Zərflik düəl yəni, dörddə felis və tərkiblə ifadə olunur. Yəni olduğu fel isfətdir və tərkiblə xaraman miqdarı böyük olduğuna görə felis və tərkib üstələ qoşmalıdır burada. Mən üstdə heç bir zərflik yoxdur. Tamamlıq zərfliyi mütləq xəbərnə yamarətdir. Bu cümlədə tərkibdə tamamlıq işlənməyib. Ona görə 4 yanlışdır. Düzgün cavabımız 2 ilə 4-dür. E dil hərfi indiyə əsasən düzgün fikirləri müəyyədin. Dadlıdır və maraqlı sözləri. Deməli, birinci verilə bilib sifətdir. Dadlı söz sifətdir. Maraqlı söz isə zərfdir. Deməli, bu birinciyi biz düzgün kimi seçəcəyik. Sadə sözdür. Dadlı sözü düzəltmə sözdür. Yəni burada l isimlə sifət düzələn leksik şəkildir. Deməli, ikincini seçə bilmərik. Zərfdir. Zərf fikri ortala verilə. Bu yanlışdır. Çünki dadlı söz sifətdir. Ancaq maraqlı söz zərfdir. Düzəltmə söz olmağı hər ikisi aiddir. Yəni maraq la burada deməli leksik şəkilçisidir və daldı sözündə l leksikdir. Deməli, ikinci fikir ortaq fikirdi. İsimdən düzənlən zərfdir. Bu sırf mənalı sözünə aiddir və 5i doğru kimi seçəcəyik. Bir qrammatik şəkilçisi var və mənalı sözün tərkibində qrammatik şəkilçi işləməyib. Deməli, 6 yanlışdır. Düzgün cavabımız olacaq burada 1, 4 və 5. Uyğunluğu müəyyən edən devsə yazılan mürəkkəb sözsə bitişi yazılan mürəkkəb sözdür. Deməli, dost tanış devsə yazılır birə a-nı yazırıq. O saat bu ayrı aslan mürəkkəb sözdə heçbinə getmircək. İrici üstsəli bu bitişi yazılır. 2-ciyni qeyd edirik. Alfa rəşət devsdən yazılır. Deməli 1-ə d-nı yazırıq və a-ha səsi bitişi yazırıq. Deməli düzgün şaib 1-ə ad, 2-yə də ueylə y. İndi kəsri mətnə. Mətnin adı Metrodakı konsert. Diqqət yəni mətnə oxumursuz, gəlin başlayaq birbaşa suallarına. Mətnin insanların hansı xüsiyyəti tənqid olunur? E, Burda mən açıq sualları da suallarına qeyd etmişəm. E, deməli, mətninə nəyə tənqid ola bilər? Baxın, biganəlik tənqid olunur. Yəni orada insanların elə bir böyük musiqiçiyə, onun ifa etdiyi deməli, musiqiyə olan biganəliyi və ya hələ diqqətsizliyi, yəni insanlar min nəfər adam keçib gedir, heç kəs ona diqqət yetirmir. Deyir ki, ancaq 6 nəfər gəlib bir qula asır. Yəni digər insanlar heç fikir vermirlər. Daha sonra gündəlik problemləri al alidə olmaq, yəni hər işə təsir orda. Öz problemlərini alidədirlər. Həmçinin təsiyənlik də, yəni ayaq saxlamırlar, bir ətrafına göz gəzmirlər, hələ öz işinə tamarca təsir. Və ətrafı düzgün dəyərləndirə bilməmək də bunu da qaydətmək var ki, yəni ətrafında daxil bir müğənninin musiqi səslənir. Onlar buna dəyər verə bilmirlər. Amma məsələn Ayrıca eşləndikdə ki həm, bu yaxşı musiqiçisi vəsəilə gəldilər onun gözlə olaraq verib konsertini. Amma belə halda isə qarşıstanda olanda onu təərrüf verə bilmirlər. Daha sonra növbəti sual mətnə əsasən Shoşo Bel haqqında iki fakt yazın. Nə yaza bilərik? Məsələn, dünyanın ən görkəmli skripkasıdır. Yəni biz bunu mətnin son olanda görürük ki, dünyanın ən yaxşı musiqiçisi, dünyada ən yaxşı musiqiçi ifadidir. Yəni burdan görürük ki, ən görkəmli skripkasıdır və imkanlı insandır. Yəni bunu nədən görürük? 3 milyon dollar skripkası var. Konsert bilərlərə 100 dollara satılır. Yəni bunlar hamısı onun e, deməli imkanlı bir insan olduğunu göstərir. Və həmçinin burada deyir, Bostonda konsert verirəsəy, bunlarda fakt kimi yaza bilərik. Və heç kim onun artıq ifadasını bit bitirdiyini fərqində olmur. Alqoritmanın mətnini necə dəyişərləsin, sonu artırmaqlar. Deməli biz bunu hara artıra bilərik? və haqan burada üçüncü abzası sonuna. Yəni burada deyir ki, musiqiçi çaldığı vaxta görə 32 dollar tapılır. İfhasın bir tərəfsə sakitli hakim olur. Bundan sonra əlavə edə bilərik ki, deməli, heç kim onun artıq ifhasını bitirdiyin fərqində olmur, alqışlamır. Yəni məs burada üçüncü abzasını sonuna artıra bilərik. Suallarla bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.